Ürün Zevk kanalından hər birinizi salamlayıram. Yadınızdadırsa bir neçə ay əvvəl gördüyünüz ekranda gördüyünüz bu videonu çəkmişdim. Burada başlığında da qeyd eləmişdim ki, bu proqramı bizim ölkədə telefonlar dəstəkləmir. Ancaq bir neçə gün öncə gələn yenilənmə ilə bu proqram bizim ölkə üçün də əlçatan oldu. Yəni burada köhnə videoda göstərdiyim qaydada yenilənmə almayacaqdır, yəni yüklədiyimiz proqram. Ancaq indi rəsmi qaydada Galaxy Store-dan biz bunu və özünü və komponentlərini yükləyib quraşdıra bilərik. Artıq aktivdir. Əgər siz də telefonunuzu yenidən dizayn eləmək istəyirsinizsə, bildiriş panelində, menyuda, kilid ekranında əlavə və dəyişikliklər eləmək istəyirsinizsə, Samsung-un bu rəsmi proqramından istifadə edə bilərsiniz. Bunun üçün Galaxy Store-a daxil oluruq və burada axtarış yerində Goodlock yazırıq. Və gördüyünüz kimi birinci çıxan nəticə həmin bu proqramdır. Burada açıqlama hissəsinə də baxa bilərik. Burada yeni versiyadır. Versiyanın nömrəsi yazılıb. Burada hansı əlavə və dəyişikliklər olunub, onlar qeyd olunub və quraşdıraq. Quraşdırdıqdan sonra proqramı açırıq. Burada aşağıda da qeyd olunub Galaxy-ni yenidən dizayn et. Burada gördüyünüz kimi özünün əvvəlki videolarda göstərdiyim bütün komponentləri burada var və üzərinə yükləmə işarəsini toxunduqda özü yükləyib həmin komponentləri quraşdırır. Yüklənib qurtardıqdan sonra gördüyünüz kimi komponentlər burada aktivləşdi. Əvvəlki videoda da qeyd etdiyim kimi bunların hər birinin açıqlaması var idi. Dəyişən bir şey yoxdur. Yenə həmin komponentlər də burada və yəqin ki yenilənib, artıq yeni funksiyalar da əlavə olunub. Birinci gördüyünüz tema pak bunun üçün tema mövzular, yəni yarada bilərsiniz. Gördüyünüz kimi burada seçilmiş öz mövzusudur. Burada yeni yarat belə bir plus işarəsi var. Buna toxunduqda belə bir sıfırdan pəncərə açılır. Burada biz divar kağızını seçə bilərik. Burada qalereyadan seçə bilərik və yaxud hal-hazırda gördüyünüz öz seçimlərində də qala bilər. Növbəti seçirik. Burada gördüyünüz Samsung-un öz mövzularında necədirsə həm pəncərələr açılır. Burada aşağıda onların rəngini dəyişə bilərik, formasını dəyişə bilərik. Bu qaydada öz mövzumuzu yaradıb, yaddaşda saxlayıb ondan istifadə edə bilərik. Gördüyünüz Wonderland hissəsində biz özümüzün divar kağızını yarada bilərik. Animasiyalı da ola bilər, istədiyimiz formada. Burada hazır şablonlar da var. Ondan istifadə edə bilərik. Yaxud da yenə sıfırdan birinci bölməni plus olan hissəni seçək. Sıfırdan öz divar kağızımızı yaradıb istifadə edə bilərik. Üçüncü Lockstar adlanır. Bu kilid ekranın mövzularını dəyişmək üçün istifadə olunur. Növbəti bölmədə Home Up. Burada da bir çox dəyişiklər edə bilərik. Qovluqların görünüşü öncə aktivləşdirək. Qovluqların görünüşü, sayı, ölçülərini dəyişdirə bilərik. Burada gördüyünüz hissədə bu Samsung-un öz ayarlarında da var. Sadəcə biraz genişləndirilib burada. Burada tapşırıq
panelini biz dəyişə bilərik. Gördüyünüz bu qaydada istədiyimiz formaya gətirə bilərik. Açıq proqramlar hansı qaydada görünsün. Bundan sonra clock face gəlir. Ən çox istifadə elədiyim komponentlərdən biridir. Bu always on display menüsünda yəni saatların yeni dizayn seçimləridir. Sıfırdan yenə burada da yarada bilirik. Yaxud gördüyünüz kimi burada çox zövqlü, çox maraqlı göz oxşayan saat mövzuları var. Bunlardan birini seçib istifadə edə bilərik. Burada studio bölməsi var. Studio bölməsində də əlavə saatlar var biz görürük. Microwalk bölməsində isə biz aşağıda gördüyünüz kimi sıfırdan saat yarada bilərik. Orada öz şəkillərimizdən istifadə edə bilərik. Öz xoşumuza gələn rənglərdən istifadə edərək saatı yaradıb ekrana qoya bilərik. Və ən son Quick Start burada yuxarıdakı tapşırıq panelindəki dəyişikliklərdir. Saatın görünməsi, saat gördüyünüz kimi soldadır. Saat çəkə bilərik, mərkəzə gətirə bilərik. Hal-hazırda kamera məndə mərkəzdə olduğu üçün ön kameranın yeri mərkəzə gətirə bilmirəm. Ancaq digər modellərdə mərkəzə gətirə bilərsiniz. Burada tarixi də göstərə bilərsiniz. Gördüyünüz kimi yuxarıda əlavə olundu. Saniyəni göstərə bilərsiniz saatda istəsəz. Daha sonra burada bəzi istəmədiyiniz işarələri bağlaya bilərsiniz. Məsəl üçün şəbəkəni bağlaya bilərsiniz, Wi-Fi işarəsi bağlaya bilərsiniz. Yuxarıda hansı sizə lazım deyilsə bağlaya bilərsiniz. Həm işarə ümumiyyətcə görünməz. Goodlock artıq rəsmi olaraq Azərbaycanda aktivdir. Bütün Samsung telefonları üçün Samsung'un rəsmi əlavəsidir və Galaxy Store-dan yükləyib istifadə edə bilərsiniz.